xəlilsa davam edir. Bu dünyada otun, suyun, torpağın da yaddaşı var. Sındırılmış bir budağın, söndürülmüş ocağın da yaddaşı var. Ələk vələk darmadağın otağın da yaddaşı var. Bayaq isti, indi bumbuz yatağın da yaddaşı var. Nallı çəkmə altındaca qolu çıxan kuklacığın, miz üstündə yetim qalan bir qələmin varağın da yaddaşı var. Azərbaycan tanımışdır vaxtsız qapı döyənləri, qara günlər gətirərkən qan qırmızı giyənləri. Yox, unuda bilmərik biz xeyir cildi giyən şəri, yüz minləri qanunsuz və məhkəməsiz gülləbaran edənləri. Qorxa-qorxa, yarım addım ata-ata, ayaq üstə yata-yata, qurşağacan qar içinə bata-bata sürgünlərə gedənləri. Ac, yuxusuz, nalan, üryan, min-min qoca, min-min cavan, iş üstündə bir sümüşdü bir dədəri. Yox, unuda bilmərik biz. Ad canavar iştahı ilə yurdu söküb tökənləri, bir dəstəni qana çəkən dəstəbaşı təkələri, rəhbər xadim sayılırdı baş kəsənlər, göz oyanlar. Haqq bağıran boğazlara qurşun tökdü Markaryanlar, Qriqoryanlar, yanda durdu Topuridze, asta cəllad, usta cəllad, adı doğma, ürəyi yad, cin Cəfərin əlləri ilə viran qaldı xanimanlar. 74 min dustaq getdi, qayıtmadı yüzdə biri, çoxu güllə işığında öz əli ilə qazdı qəbri. Ən rəzili bu deyil, yox, ən rəzili odur ki, sən özün şair adlanasan, ədib, alim adlanasan, baxıb dustaq etdiyinə kam alasan, şadlanasan. Yox, unuda bilmərik biz iş başında omba duran gürzələri, Naxçıvanda DTK-nın çirmək qollu dilavəri, alnı kərpiç, gözləri tum mirzələri. Əllərində daşdan keçən casus namə ərzələri, tribunadan vətən deyə, millət deyə vəz eləyən hərzələri. Yox, onu da bilmərik biz, bircə üskük şöhrət üçün, göz dişdiyi sərvət üçün mənliyini satanları, xirtdəyəcən bataqlığa batanları. Daloy muğam, daloy papaq, daloy tar da, daloy saz da deyib lığa batanları. Xəyanətə qurban getdi tər bənövşə, bahar müşviq. Hələ də bu cinayətə zirvələrdən baxar müşviq. Xəyanətə qurban getdi neçə igid, pensneli, zər əsalı, nur heykəli, ulu cavid. Qurban getdi dağ bülluru Yusif Vəzir, Yalçın Qaya Əhməd Cavad, Qoç Köroğlu, Sanı oğlu Hacı Kərim, ulduzları salxım kimi göydən dərən Çobanzadə Bəkirimiz, güllələndi təpərimiz, kəsərimiz, hünərimiz, bu dərdləri öncə sezib tab etmədi Cəfərimiz. Haray dünya, hələ durur o qansızlar, qəhrəmana, mərd baxışa aman verməz imansızlar, qırdığımız dişlərini zaman-zaman şıqqıldadan qan tökməyə, baş kəsməyə imkansızlar. Elə bilmə o dəhşətli yanğın bitdi, batdı getdi. Hələ durur, davam edir 37. O yaşayır qorxularda, ürkülərdə, bəlkə bir də qaytarıldı bəlkələrdə. Vicdanları basıb yiyən ləkələrdə, kölgələrdə, nə qədər ki bir milləti 70 yerə bölənlər var, nə qədər ki rütbə üçün, şöhrət üçün ölənlər var, nə qədər ki kabineti, vəzifəni gözlərinə təpənlər var, tiranların yambızını biraz altdan öpənlər var, nə qədər ki istedadı addım-addım pusanlar var, xalq dərdini hayqırmağın əvəzinə
əqrəb kimi susanlar var. Nə qədər ki iş başında bunca kütbaş kəmsavad var. Düz 300 min didərgindən heç nə yazmaz mətbuat var. Nə qədər ki başçı olur başsız canlar, bir millətin mənliyini talam-talam talayanlar, nə qədər ki mənə əxlaq dərsi verir, fərarilər boş qab dibi yalayanlar, nə qədər ki demokratiya, aşkarlama deyə-deyə boğaz yırtır, üzüçülər, zurnaçılar, şeypurçular, nə qədər ki cəzasızdır, xan kəndimdə evlər yaxan, ürək yıxan yırtıcılar, davam edir 37, daha kəskin, daha ciddi. Nə qədər ki xalq şairi xalqı yaddır, nə qədər ki rütbərlər mütləq dahi istedaddır, nə qədər ki yallananlar harda aşdır, orada başdır, nə qədər ki erkən duran axşamacan kətmən vuran anaların döşü sütsüz gözü yaşdır, davam edir 37, daha kəskin, daha ciddi. Diqqət, diqqət, qapamasın gözlərini haray həşir, çığır bağır, qəzetləri lal eləmək, xalqı lal etməkdən ağır, ruhun hələ ölməmişsə hayqır, bağır, nə qədər ki sıxıb məni limon kimi sümürəm var, sümüyümü gəmirəm var, nə qədər ki Bakımıza püskürdülür ölüm tozu, təyyarələr zəhərləyir o kolxozu, bu safxozu, nə qədər ki cocuq qanı pestisidlə mayalanır, aşımıza qatır alçaq yüz fitnəni, min yalanı, nə qədər ki Ovçarenko dəstəkləyir balayanı, milli gəda Baraviki, Ağambigyan min ilanı, nə qədər ki canımızda qan sorucu min gənə var, mənim isti sözlərimə soyuq baxan biganə var, o xəyanət sanma bitdi, davam edir 37, o cinayət davam edir, mənim şeirim, mənim qanım cinayətlə dava edir.